Mənim əzizlərim, salam. Eman mətbəxinə xoş gəlmisiniz. Bugünkü videoda növbəti Azərbaycan süfrələrin ləzzətini hazırladım. Toyuq ləvəngi ilə və badımcan ləvəngi ilə. Ləvəngini hazırlayanda mütləq qozu təmiz yuyuram və quruduram. Ət maşınından çəkirəm. Qozu mütləq yumaq lazımdır. Və niyə quruduram ki, ət maşınına çəkəndə çox rahat olsun. Növbə gəlir, çatır soğana. Ləvəngi hazırlayanda qırmızı soğandan istifadə edirəm. Siz ağ soğandan da istifadə edə bilərsiniz. Təmiz yuyulmuş tənzifi qoydum aş süzənin içinə və soğanı çəkirəm. Ət maşından çəkilmiş soğanı bax bu cürünə yaxşıca suyun sıxıram. Əks halda hazırlanan ləvəngi acı olacaq. Bir dənə fikir verin, soğandan nə qədər su çıxdı. Ona görə də reseptdə soğanın miqdarı yazılanda narahat olmuyor. Ki soğan çoxdur. Ümumiyyətlə ləvəngin dadı ona vurulan soğandadır. Duz əlavə eləyirəm, qara istiot əlavə eləyirəm, şəkər əlavə eləyirəm. Göyəm turşusu çox xoşuma gəlir. Ləvəngini göyəm turşusu ilə hazırlamağa, hətta özüm hazırlamışam. YouTube kanalımda göyəmin turşusunu hazırlama prosesi də var və hamısını qarışdırıram və belə bir ləvəngi alınır. Çox dadlıdır, duzlu, istiotlu, turşulu. Toyuğa duz və qırmızı istiot vurub, bax bu cürünə yaxşıca yeridirəm toyuğun canına. Ümumiyyətlə, toyuqla balığı hazırlayanda yaxşı olar ki, siz qırmızı istiotdan istifadə edəsiniz. Duzladım, istiotladım və toyuğun üstünə mən turşunu sürtmürəm. Mən bolluca onu içinə əlavə edirəm. Niyə? Toyuq sobada bişən zaman həmin o turşular biraz yanan kimi olur. O da mənim xoşuma gəlmir. Yəni estetik gözəl olmur. Hazır ləvəngini doldururam toyuğun içinə, bax belə. Ləvəngidən doldururam boğaz nahiyəsinə, baxın görün. Tikmirəm, eləmirəm və belə doldurandan sonra həmin dəri ilə bağlayıram. Toyuğun ayaqlarını birləşdirirəm. Biraz da belə silkələyirəm ki, ləvəngi biraz da yaxşı yerləşsin. Zaten ləvənginin də bir xüsusiyyəti var. Bişəndə bir balaca aşır-daşır. Ona görə də ləvəngini toyuğun içinə çox doldurmur. Toyuğun içinə ümumiyyətlə ləvəngi 150 qram getməlidir. Bax belə bağlayıram ayaqlarını. Baxın görün, gözəl. Və mən toyuğu sobada belə qazanın içində bişirirəm, kağızın üstündə. Niyə? Toyuq bişən zaman sobaya yağ sıçramasın. Biraz da qarğıdalı yağından tökürəm üstünə, toyuq gedir sobaya 200 dərəcədə bişməyə. Toyuq sobada bişənə qədər mən badımcanları rahlayıram. Badımcanları təmiz yumuşam, suyu çəkilib, başını kəsirəm və həmişki kimi bax bu cürünə dəzgahın üstündə badımcanı əzirəm. Eynən badımcan dolmasına kimi. Ləvəngini çox xoşlayıram və hazırlayanda çox hazırlayıram. Əgər siz ləvəngini çox hazırlasaz, onda ət çəkən maşından keçirilmiş soğanı, suyu sıxılmış soğanı
biraz bitki yağında qızartmaq lazımdır ki, ləvəngi uzun zaman buzxanada qala bilsin. Badımcanı ortadan belə çərtirəm və kərə yağında qızardıram. Badımcanları xırda xodda, qapaq altında qızartsaz daha yaxşı olar. Bir tərəfi qızarıb, hazırdır. O bir tərəfə çevirirəm badımcanları və yenə də qapağın altında davam eləyirəm qızartmağa. Qızaran badımcanı bax belə yoxlayıram, yumuşalıb. Tavan altını söndürürəm və gözləyirəm ki, badımcanlar soysun. Soymuş badımcanları ləvəngi ilə doldururam. Onu da qeyd edim ki, ləvəngini alça turşusu ilə də hazırlayırlar. Sadəcə olaraq rənginə görə ləvəngini hazırlayanda göyəm turşusundan istifadə edirəm. Badımcan ləvəngi ilə hazırlanda badımcan ətli, biraz iri olsa daha da yaxşı olar. Ona görə ki, çox dadlıdır, çox ləzzətlidir. Yeməklə bundan doymaq olmur. Badımcanları doldurdum və vam xodda bunları qoyuram bişməyə, ta ki yağa düşənə qədər. Artıq hazırdır və mənim hazırladığımın ləvənginin özəlliyi, rəngi tündləşmir. Mən ləvənginin açıq rəngli olanda çox xoşlayıram. Baxmayaraq ki, tərkibində göyəm turşusu var. Siz bir dənə bu gözəlliyə baxın. Badımcan hazır olana qədər toyuq da hazır oldu. Siz bir dənə bunun rənginə baxın, görünüşünə baxın. Bax, buna görə də toyuğun üstünə mən turşu yaxmıram. Və çox asta, yavaş mən toyuğu qoyuram boşqabın içinə və biraz öz yağından düz toyuğun üstünə bir balaca işlədirəm ki, toyuq süfrədə işıldasın. Çox ləzzətlidir və estetik gözəldir. Artıq badımcanları da servis edirəm və bu dadlı ləzzəti biz nə ilə yeyəcəyik? Təbii ki, Azərbaycan süfrələrinin şahı ilə, gözəli ilə, plovla. Plovu süzmüşəm adi qaydayla. YouTube kanalımda aşın süzülmə qaydası var. Yoxsa ki, video çox uzun alınır. Gözəl qazmağı, ləzzətli qazmağı. Siz bir dənə bu toyuğun görünüşünə baxın. Daha badımcanları mən necə deyim, çox ləzzətlidir. Bir sözlə möhtəşəm. Dəqiq ölçülər, ləziz taamlar, maraqlı videolar. Kimin kanalında? Elmira Qadirovanın YouTube kanalında.